Salam, xoş gördük sizi. O kimdir? Layihəsinin növbəti qonağı, xalq artistimiz, sevilən sənətkarımız və şöhrət ordeni ilə təltif olunan Flora xanım Kərimovadır. Xoş gördük. Xoş gününüz olsun qızım. Aparıcı olsaydınız, sənətkar Flora Kərimovanı necə təqdim edərdiniz? Qızım, qoy deyim. Heç vaxt Allah rəhmət eləsin deməmişim. Ancaq deyəşəm. Qurban ol, bu sualın sizin üstünüzdə olacaq günahı. Bir dəfə İlhamiyyə Kulüvədən soruşurlar ki, özünü necə təqdim eləyərsə, dəyərli İlhamiyyə. İndi qurban olum sizə, nə deyim mən? Biz sizinlə payız fəslində görüşürük. Ümumiyyətlə, Flora xanım özü hansı fəsildədir? Mənim əmrim bütövlü qış fəsildir, qızım. Üşümüşəm. Yazın o cırha-cırında da üşümüşəm. Həyat üşüdüm mənim. Zaman çox tələsir, yoxsa insanlar? İnsanlar zamana tələsdirmək istəyir. Ancaq təbiət öz işini görür. Flora xanım, ürəyinizin göz yaşını kim üçün axıtmısınız? Ürəyim yanıb, kürəyim yanıb, atam ağlayandı. Çünki üzünə həmişə həsrət qalmışım. Anamla atam bir olmamışdılar. Ayrılmışdılar və atamı görəndə anamın fikrini çəkirdim, anama görəndə atam. Amma görüşürdünüz atanız. Təbii, çox gözəl atayıdı, çox qayğıkeş atayıdı. Mən çox bərk xəstələndim. Mama zəng elədi ki, elə bir qızımız gedir əldən. Çatdır, bəlkə də çatmadın. Elə atam onda Maxaçqalada elmi iş yazardı. Atam çatdırdı axşam Onurqa şirəmi götürürdülər. Qışqırığım göyə çıxmışdı. O qışqırığımı eşitdi, gələndə eşitdi. Sonra məni gətirdilər halsız palataya. İndiyə qədər yadımdadır. Diz üstündə süründü mənim çarpayama qədər. Helat olub. Bildiyim qədərin ananızı Şuşanı görmədi. Yox, görmədi. Dayım artıq dünyasını dəyişmişdi. Anam təcili gəldi Şuşaya. Babamın oğlu yox idi artıq. Həmin uşaqları tabutun qıraqlarında durdular, çiyinlərində. Bax, indi mən şəhid xanımların görəndə o yadıma düşür. Anam qabağında belə tutdu babanın tabutun oğul yerinə, tabutun altına qəbirsənlığa qədər apardı. Bir müddətdən sonra qardaşım mənə rəhmətə getdi ağır xəstəlikdən. Gördüyün götürürdü uşaq. Onda da artıq dayım yox idi, kişi xeylağımız yox idi. Molla dedi ki, ailənin erkək çıxsın qabağa, ora baxıram, burax baxıram, heç kim yoxdur. Gəldim qabağa, dedi, qızım, deyirəm, ailənin kişisi, dedim, mülləmi, məndən başqa heç kim yoxdur. Mən də elə getdim, bax belə. Sizin həmişə paxıllığınızı çəkiblər. Vay, vay. Həm səsdə, həm ailədə, ümumiyyətlə, sənətdə, ən üçünü də sadaladım da. Bu üçündən ən çox hansında siz əziyyət çəkirdiniz ki, bax, bunda mən baxım. Üçündə də, qızım. Bilirsiniz, yaxşı adam olmaq, yaxşılıq eləmək, sən demə, prestupliniya. Cinayət. Cinayət. Cinayətdir yaxşılıq eləmək. Bəli, cinayət. Elə düşünürsünüz? Yox, düşünmürəm. Onu yaşayıram mən. Çox adama yaxşılıq eləmişsiniz? Çox adama. Ağızdan açanda pulla cavab verirdim. 70-ci illərdə idi, səhv eləmirəmsə, biraz araşdırdım ki, qadağalar olurdu sizə. Ancaq 70-ci illər. Və ondan öncə də var idi.
Ondan öncə də vardı və anonim məktublar falan yazılırdı sizin haqqınızda. Hətta siz Polşaya belə getdiniz. Bəlli adamlardan. Tək İlhamə xanım idi mi sizin haqqınızda yazan o anonim məktublar? Yoxsa var idi, elə İlhamə xanımdan başqa da vardı sizi Yox, sevməyənlər? Yox, bir dəfə bir gözəl xanım var idi, Nərgiz xanım. Onun adına hətta kafe də açılmışdı, Limbiranski açmışdı. Üzeyir bəyin baldızı nəvəsi. Bir dəfə bizə KGB gəldi. Başa düşmədim niyə. Orada da family yazılmışdı. Gəldilər, yoxladılar, nə görəcəklər? Evi bu boyda, eşiyi bu boyda. Onun evində 50 köçkün ailəsi yaşaya bilər. Gəldilər, düşdülər, baxdılar. Getdilər o ünvana. Ünvana gedəndə qapını döydülər, xanımı açdı. Narıçıq Allah o dünyasını versin. Dedi ki, sizdə belə bir adam yaşayır. Dedi, bəli, mənim yoldaşımdır. Yoldaşı da təzə dünyanı dəyişmişdi. Dedi, bəs bu kağızı kim yazıb? Baxdı, yoldaşının xəttin tanıdı. O da mənim yoldaşımla dostuydu. Bizdən KGB-yə yazmışdı. Və onda Narıçka mənə zəng elədi, üzr istədi özü. Qardaşı zəng elədi, üzr istədi. Bir də ki, Ramazan bəy, Üzeyir bəyin müzeyinin direktoru. Üç nəfər ailədən məndən üzr istədi. Onda belə çıxır ki, tək İlhamə xanım olmayıb da sizə? Yox, o predvaditel olub. İlhamə xanımın ümumiyyətlə konfliktdə olduğunuz şov biznesdə tək oydu da, yəni bütün bu 60 il ərzində, 60-70 il ərzində... O mənimlə konflikt idi, mənim onunla işim yox idi. Həmişə o deyənlərdi, o danışardı və hətta sizdən barışmağa belə cəhd elədi son dövrlərdə, amma siz barışmadınız. Dünyasını dəyişməmişdən qabaq. Hə, siz ondan barışmadınız. Bir iki il yox, mən keçə bilmirəm. Bacarmısınız bağışlamağı yox? Yox, bacarmıram. Bağışlamıram da. Heç vaxt bağışlamamışsınız, heç kimə? Heç vaxt. Nə baş verə bilər ki, İlhamə xanımı bağışlayasınız? Heç bir ölümü. Ölümdən sonra da bağışlamadım. Eşidəndə ki, ölüb, heyfsiləndim. Nəyə heyfsiləndiniz? Heyfsiləndim, çünki bu adam əziyyətli yaşadı. Çünki bu adam çabaladı. Nə itkisin itki kimi ağlaya bildi, nə sevincin sevinç kimi sevinə bildi, çabaladı. Gəx bu divara vuruldu, gəx o divara vuruldu. Axırda da urvatsız getdi. Yorxam, nə istəyir deyə sizdən? Ondan soruşum. Çox illərdən, gecindən olsun. Görsəz, qaçmasaz əlindən. Onda sizə deyər, bilmirəm. Fahid bəydə gözü var idi də, Florxan. Bu şu xitreymi yaşdı öyle. Belə bir sual verəcəm. Ana bicuxu. Ana demiş, ana bicuxu. Belə bir sual verəcəm. Bunu da pozmayın. Pozmarıq, yaxşı. Siz məndən məni yaxşı tanıyırsınız. Niyə çıva? Bir şey sizə deyim, qoy bax, indi təkrar eləyirəm və yadda qalsın, bir də mənə belə şey yazmasınlar. Deyirlər ki, dünyanı dəyişənin dalıcı, ölənin dalıcı danışmazlar. Bəli, ölənin dalıca danışmazlar. Sonrasın demirlər, həqiqətdən başqa. Həqiqət heç nə ilə barterə girmir. Həqiqət heç kimlə, heç bir hissiyyətlə alver eləmir. Həqiqət utanmır. Bax, indi mənim iki nəfərlə konfliktim var. Hal-hazırda indi. Bəli, və ikisini də məhkəməyə vermişəm. Tanınmış adamlardır. Birini tanımıram, qızım, heç görməmişəm. Elə şeylər yazdı ki, baş çıxartmadım mən bununla. Mənim evladlarıma dəyməsinlər. Evladıma dəydilərsə, evləri yıxıldı. Diriyirəm divara, parçalamayana qədər el çəkmirəm onu. 67 ildir səhnədəsiz. Hər zaman da gündəmdəsiz. Necə qoruyursunuz onu, necə saxlayırsınız onu? Sizə qurbanım, qızım nə deyir? Dedim ama, aləm qaçır. Sensasiya dalınca, sensasiya da sənin dalınca qaçır. O sizin sözünüzə qüvvət deyirəm. Doğulandan mən sensasiyanın içindəyim. Kimi sənətkar adlandıra bilərdi Flora xanım? Aytova.
deyim qırğın düşsün, sabah mənə yenə də söysünlər, istəmirəm. Belə bir misal var, deyir ki, ya ov olacaqsan, ya ovçu olacaqsan. Əsla ovu ovçuya aparan tulu olmayacaqsan. Mən ovçuyam. Çox ovladın. Ancaq ovlamadım, ciyarını çıxartdım. Nəfəsini üzdüm. Flora xanım, elə bir sirriniz var ki, onun məqamını gözləyirsiniz, məqamı gəlsin deyəcəm. Yox, elə bir insan var ki, məqamını gözləyirəm ki, ona yey adam istəyir. O kişidir, yoxsa qadındır, qadın, o siz qadın, hansı? Qadın, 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 qadın. Qadındır. Hansı ki siz gözləyirsiniz ki, onu... Günləri sayıram. Mən qısasçıyam, mənə haqsızlıq edəndə. İlhami xanım şərçi və böhtançı idi. Heç bir sözün üstündən keçməyin. Cevapsız təhqir qoymayın. Yəni elə yaşasınlar ki, o bağışlamamaq ixtiyarını qazansınlar. Nahaq danışmasınlar. Bax belə, hörmətli, dəyərli tamaşaçılar, O Kimdir layihəsində xalq artistimiz Flora Kərimova oldu.